Laparoskopiya nədir? Müasir dönəmdə laparoskopik əməliyyatlar açıq əməliyyatları tam şəkildə əvəzləmişdir. Laparoskopik üsulla əməliyyat icra etmək üçün qarnın ön divarında 3-4 ədəd dəlik açırıq və çox incə alətlərlə, 5 mm-lik alətlərlə və optik cihazla qarın boşluğuna daxil olaraq geniş spektrli bütün ginekoloji əməliyyatları hal-hazırda icra etməkdəyik. Laparoskopik əməliyyatın üstünlüyü nədən ibarətdir? Qarnın ön divarında heç bir kəsik, çapıq aparılmır. Əməliyyatdan sonraki dönəmdə xəstələrdə ağrı olmur, çapıq olmur. Estetik cəhətdən ən yüksək görüntü laparoskopik əməliyyatlara məxsusdur və əməliyyatdan sonraki dönəmdə xəstə bir gün stasionar yatış keçirməklə növbəti gün artıq aktiv şəkildə evinə yola salınır.